qəhrəmanlıq nə yalnız bir yüksəliş deməkdir, nə də günəşlər kimi parlayıb sönməməkdir. Bunun üçün ölümə bir atılış gərəkdir. Atıldıqdan sonra da bir daha dönməməkdir. Məzmunca artıq çoxdan ümumişlər xarakter alan qəhrəman anlayışı əslində ən müxtəlif formalarda yaranır. Yəni, qəhrəmanın itirdiyi bütün hallarda amalı uğrunda fəda etdiyi cismi olur. Amma fərqli şəraitdə. Bugün haqqında söhbət açacağımız qəhrəmanın da həyatında bu ömrə xas olan bütün məqamlara rast gəlmək mümkündür. Amma film üzərində işləyərkən həmin məqamları axtarmağa, araşdırmağa və nəhayət fərqləndirməyə elə bir ehtiyac duymadıq. Köməyimizə müəllifin ömrünə çıraq tutan şeirləri çatdı. Ölüm pəncərəmi döydü bu axşam, başımın üstündə öləzili şam. İstədim söyləyəm əlvida dünyam, anam dayan dedi, el dayan dedi. Bugünkü söhbətimizin qəhrəmanı, ölümünün mümkünlüyünə inanılmayan qorxulu nağıl qəhrəmanları tək çox atıldı ölümə doğru. Vətən uğrunda. Əlində qələmi dəfələrlə üzləşdi ölümlə, torpaq yolunda. Yurdunun dərd bəlasını dəf etmək üçün çox çalışdı. Dörd hərifli ölüm anlayışını hərdən unudaraq belə. Lakin bir gün vətəninə qarşı yönələn ölüm həmləsinə öz ömrü ilə tuş gəldi. Əbədiyyən yüksəldi. Sönərək parladı. Şəhidlik zirvəsinə qovuşaraq, adını öz qələmi və öz qanı ilə sadəcə milli qəhrəmanlar sırasına yox. Nakam şəhid ruhlarının nigaran-nigaran boylandığı vətən səmasına, ateş içində qovrulan nəfəsi ilə, yurd sevgisinin alov dilimləri ilə yazdı. Qorxulu nağıllara bənzər ömür qəsrinin cəmi 39 otağına baş çəkməyi bacaran milli qəhrəman, şəhid jurnalist Ali Mustafayev 40-cı qapının qıfıl arxasında qaldı. Şair kimi doğulub, jurnalist olaraq yetişən Ali, Azərbaycana layiq vətəndaş, öz ömrünə layiq qəhrəman tək dünyasını dəyişdi. Yaşasaydı, yarım əsrə haqlamışdı. Artıq yaşamadı. Yaşadığı bir ömür yetdi ona. Kim deyir ömrümüz bir quru səsdir? Şairin hər günü min bir həvəsdir. Artıq istəmirəm, bir ömür bəsdir. Ay ana torpağım. Ana torpağım. Bu işıqlı dünyanın qaranlıq gərdişlərinə aydınlıq gətirməyə çalışan gözləri nədənsə qəmli idi həmişə. O, bu qəm dolu pəncərələrdən adi insanlar kimi sadəcə boylanmırdı yaşadığı dünyaya. O, bulal dünyanın səssiz gərdişlərini anlamağa, duymağa çalışırdı. Yəqin elə buna görə də qorxulu bir nağıl qəhrəmanının qısa, lakin gərgin və niskilli ömrünü yaşamaq yazılmışdı taleyinə. Zəngin Həyat kitabının son nöqtəsi qəhrəmanlıq nidası ilə qoyulan Ali Mustafayev ömrünün adi olduğu qədər qeyri-adi görünən yaşam mərhələləri fəhləlik pilləsindən başlamışdı. Adətən belə qəhrəmanların ömür yolundan söz düşəndə deyirlər. Sanki o, hər şeyi qabaqcadan duymuşdu. Elə bil o, taleyinə yazılanlardan hələ onları yaşamamış xəbərdar idi. Nə yazıq ki, bu gəlişi gözəl, və bəlkəsiz şablon sözlər əslində quru həqiqətdən başqa bir şey deyil. Ali Mustafayevin ilk sevgisindən, təbiət məftunluğundan və digər ən adi mövzulardan bəhs edən məktəb şeirlərində də bax, buru hakimdir.
Və bugün artıq saralmış vərəqlərə çevrilən həmin şeirlərdəki niskilin səbəbini isə yəqin ki, yalnız müəllifin özü izah edə bilərdi. Axır ki, böyüdün vətəndə, alı, bir az yadına sal keçmiş xəyalı. Ana qucağında körpə olalı, nə illər keçirib, nə günlər gördün. Səni axıdarmı axışan sular? Bəxti qarı olan tez də məhv olar. Hər kəsin bir qara, bir ağ günü var. Ömründə açılmaz düğümlər gördüm. Təsəvvür edin ki, 1967-ci ildə yazılan bu şeir müəllifinin o zaman cəmi 15 yaşı vardı. O zaman, yəni ötən əsrin 60-cı illərində. Qəribədir, düğün ömrünün bəzi açıq məqamlarını da özü qıfıllamağa çalışırdı Alı. Şairliyindən xalqı xəbərsiz idi, ölümlə olan xəyali söhbətlərindən isə ömür gün yoldaşı. O şiirlərini şair kimi dərc olmaq üçün yazmırdı. O elə bəzən işdən evə gəlirdi, yorğun otururdu. O zaman nəsə birdən ilham gəlirdi ona, başlayırdı şiir yazmağa. Və yazırdı, mən də bəzən ona deyirdim ki, niyə sandıq ədəbiyyatı kimi bunu saxlayırsan? Axtarırdım, tapırdım, ya bufetin üstündə olurdu, ya bir yerdə onun şiirlərini yazırdım. Və istəyirdim açıqçası ki, o da çap olunsun. Çünki deyirdim ki, yəni jurnalistika sənə yad bir sahə deyil. Qəzetlərdə hamısı bizlə bərabər oxuyan uşaqlar. Sən hər hansı birinə onu, məsələn, qəzetə aparıb yazısı versən, mütləq ki, çap eləyərlər. Lazım gələrsə. Amma o etmirdi buna. Amma çox sonralar, Alı rəhmətə gedəndən sonra, onun yazılarını vərəkləyəndə, dəftərlərin arasında elə bir qeydə rast gəldim ki, Lalənin danlaqlarından sonra, evdə mənə imkan vermirdi, yəni belə danlaqlarından sonra mən əl yazmamı toplayıb yazıçı nəşriyyatına təqdim etmişəm. Mənə deməmişdi bunu. Bəlkə də bir hissi vardı içində, bəlkə də nə vaxtsa bunun ölümündən sonra bu üzə çıxacaqdı, bilmirəm. Amma onu nəşriyyata vermişdi və nəşriyyatdan heç bir xəbər də yox idi. Elə bil ki, bu, bunları yazırdı, gizlədirdim məndən və məndən xəbərsiz, o, ki, güya mənim danlağımdan sonra, yəni ki, niyə aparıb bunları nəşr etdirmirsən, onları məndən gizlin toplayıb verib, onları mən sadəcə ölümündən sonra gördüm, yəni ki, belə bir şey, bu ruhda şeirləri var onun, yəni həb ölsəm, ölsəm, ölsəm. Şiir kəcavəsi ilə çıxan Alı Mustafayevin Taliyyə kitabında da hamıya tanış olan və bəlkə də çox adi görünən fəsillər var. Tələbəlik, ailə və sevib seçdiyi sənət. Lakin həmin kitabın istər bu, istərsə də bütün digər fəsilləri bir əsas başlıqdan doğulur. Jurnalistika. Bu ad onu sevgisinə, sənətinə, xalqına, nəhayət, ölümünə qovuşdurub. Bilirsiniz ki, biz Alı'nın bərabər bir universitetdə oxumuşuq, jurnalistika fakültəsində. İlk Alı'nı oradan tanıdım mən. Yəni, biz bir tələbə yoldaşı olmuşuq. Tələbəlikdən də daha üstün bacı-qardaş münasibətimiz olub. Çünki bizim qrup çox gözəl qrupdur. 7-96 nömrəli qrup fakültədə indi də adını çəkilir. Bizim qrup o qədər mehriban olub ki, biz doğrudan da uşaqlar bir-birinə bacı-qardaş münasibəti bəsləmişik. Alı ilə tanışlığımız bizim təsadüf edir tələbəlik illərimizə 1976-81-ci illərdə, yəni 5 il, tam 5 il biz Universitetin jurnalistika fakültəsində eyni ixtisas qrupunda təhsil almışıq. Mənim aləmimdə Alı bizim hamımızdan fərqli bir oğlan idi. Nə mənada? Əvvəla Alının özünə məxsus bir təmizliyi var idi. Yəni, əsl kənd cavanlarına məxsus onda bir təmizlik var idi. Sadəlik var idi, mehribanlıq var idi, təvazökarlıq var idi. Bilirsiniz, adətən deyirlər ki, nə bilim, filan kəs bir məşhur adam haqqında da, elə o tələbə vaxtından seçilirdi. Bu sözdə biraz standartlıq olsa da, bir həqiqət də var da.
Deyir ki, quş yiyən ət yiyən quş dimdiyindən bilinir. Və o qabiliyyəti olan adamlar, ondan gələcəkdə parlayacaq adamlar görsən elə uşaq yaşlarından, xüsusən gəncli illərindən deməli, onun təbiətindəki o xüsusiyyətlər özünü göstərir. Alı həddən artıq sakit, mehriban və mən deyərdim ki, qara dinməz bir oğlandı. Amma bununla yanaşı, mən hiss edirdim ki, auditoriyada hamı onunla hesablaşır, hamı onun məsləhətinə qulaq asır. Deməli, bir sıra keyfiyyətlərinə görə o yoldaşlarından fərqlənirdi. Amma ən böyüyü isə onun o təbiətindəki o təbiilik hissi idi. Çünki hamı onu hiss edirdi, müəllimləri də, tələbələri də. Ona görə də, yəni, bütün söz-söhbətin mərkəzində bir çox halda alının özü dayanırdı. Bax, o cəhətdən fərqlənirdi. Həm də ki, təbii ki, yaxşı tələb idi, yaxşı oxuyanıdır. Yəni, onun problemi yox idi ki, mən imtihan verəcəm, ondan nə bilim, seminara hazırlaşacağım. Elə həyat özü onu hazırlaşdırırdı. Mənim laləm heç laləyə bənzəmir. Al yanağı qara xaldır laləmin. Əzəl gündən bu dünyada qisməti bir gözəllik, bir kamaldır laləmin. Görüşünə gül çiçəklə gəldiyim. Bu dərd məni yandırmasın, gəl deyim. Cavabını təkcə mənim bildiyim hər baxışı min sualdır laləmin. Ağlı şiirlərini mən oxudum. Hətta o vaxtı, yəni, elə bir münasibət yox idi. Yəni, heç kimin aklına gəlməzdi ki, bir ailə qura bilərik biz. Ağlının çox gözəl şiirləri vardı. Ona gətirib evdə oxuyurdum. Yəni, deyirdim ki, bizim sinifdə, bizim qrupda belə bir oğlan var. Çox gözəl istedadlı şairdi. Çox gözəl tələbə idi. Bütün fakültəni, məsələn, biraz da o bir uşaqlardan böyük olduğu üçün yaşda müəllimlərlə bərabər həmişə oturardı. Müəllimlərlə bərabər nərd oynardı, şahmat oynardı. Yəni, Alı'nı ilk tanışdığım helə olub. Demək, Alı Mustafayevin problemini mən əvvəllərdən hiss eləmişdim. Yəni, Lalə xanımla bir qrupda oxuyurdu və mən görürdüm ki, bunlar hətta mənim mühazirələrim vaxtında, seminar vaxtında bunlar himcimləşirlər, çavandılar da. Yəni ki, o məhəbbət qıvılcımları artıq bunların ürəyinə düşmüşdü. Və mənim adətimcə tələbələrə bəzən sərbəstlik verirəm, bəzən onların psixologiyasına uyğun söhbətlər aparıram və söhbət hətta bəzən lap açığını deyim ki, qarşılıqlı məhəbbətdən, sevgidən də söhbət gedərdi və görünür buna görə idi ki, bir gün Alı yaxınlaşdı mənə, dedi ki, Famil müəllim, işim düşüb sizə. Dedim ki, kaş sənin işin mənə düşsün. Dedi ki, sizin bir şiirinizi oxumuşam, elçiliyi ilə əlaqədar. İndi siz deyin, görün, mənə elçi gedərsinizmi? Doğrusu, bu təlim mənim çox xoşuma gəldi. Çünki Ağda elə bu səmimiyyət də var idi. Amma həm də bu bir daha nümayiş elətdirdi ki, mən sizi özümə doğma adam hesab edirəm. Yəni, mən də elə ona zarafatının cavab verdim. Dedim ki, Alı, mənə elə gəlir ki, sənin ilişkiliyin çoxdan olub və özüm eləmizəm. Onu laləsinə qovuşduran jurnalistika həm də sənət sevgisi hesabına, xalqına, torpağına doğmalaşdırdı. Çünki Alı Mustafayevin vətən sevgisi ilə yoğrulan jurnalistikası yalnız bir məqsədə xidmət edirdi. Bu həyat, bu işıq, bu varlıq, bu nur, bu dövran, bu ömür bir qurtum sudur. Dünyada gördüyüm, bildiyim budur. Yaşamağı bacar, ölməyi bacar. Həyat əbədidir, ömür bir andı. Sevgisiz kəslərə aləm virandı. Qoru ləyaqəti, qoru, amandı. Yaşamağı bacar, ölməyi bacar. Demə, mən gedəcəm, nəyim qalacaq? Alı, elə yandır sönməsin ocaq, məsləyin, vətənin yolunda ancaq.
yaşamağı bacar, ölməyi bacar. O qədər işini sevərdi ki, o qədər işinə gözəl dəri münasibət bəslərdi ki, yəni biz ailə olaraq, ev olaraq, haradasa bunun üçün nə qədər doğma əziz olsaq da, amma haradasa ikinci planda qalırdıq. O ailəni istəməklə yanaşı, işini daha çox sevərdim. Və mən buna bir arası da imkan yaradırdım. Çünki görürdüm ki, Allah məndən çox, daha məndən çox iş görə bilər. Allah hələ tələbəli illərindən televiziyaya bağlanmış bir adam idi. Yəni, bizim içimizdə ən zirəyək, yəni bu, mən o ixtisası cəhətdən deyirəm, o televiziyada işləməyi qabaqcadan özü üçün müəyyənləşdirmişdi. Və sonraki iş prosesində əldə etdiyi uğurlar elə ondan irəli gəlirdi. Və Ali televiziyada çalışdığı dövrdə başqa iş yoldaşlarından həmişə qabağa düşürdü. Ali günün ən aktual məsələlərinə toxunan bir jurnalist idi. Və sonradan Qarabağ hadisələri ki, başlandı, onda da Ali o jurnalistlər cəhbəsində ön sırada gedən bir qardaşımız oldu, bir dostumuz oldu. Yəqin ki, çoxları bilir, Ali hələ öncə, yəni bir neçə il öncə də vertolyot qəzasına düşmüşdü və heç onu da bilmirəm, həmin vertolyot qəzasından sonra o böyrəyinin birini itirmişdi, xəstəxanada yatırdı. Çoxları kimi mən də ona baş çəkməyə getmişdim və söz arası ilə bir dost kimi, yaxın bir həmdəm kimi bir növ belə pis çıxmasın, dedim ki, ay Ali, nə olub, sənə ki, hamıdan qabağa düşürsən, səndən başqaları da var, qoy, onlar da geçsin, onlar da çox qəlb cavab verdi. Deyir ki, mən başqalarını deyə bilmərəm, mən getməliyəm. Son devrin hadisələri ona çox toxunmuşdu. Yəni, 90-cı ilin yanvar hadisələri, sonraki Qarabağda başlayan, o yavaş-yavaş yücərən o münaqişələr, bunlar hamısı təbii ki, onun ruhuna təsir etmişdi, onun hisslərinə toxunmuşdu, onun gözləri qəmli olmaya bilməzdi. Yəni, çünki televiziyanın müxbiri olaraq, o xatırlırsa, Moskvada parlament müxbiri kimi Azərbaycandan ilk jurnalist idi ki, oradaydı. Və o hadisələrin hamısının gedişatını görürdü. Yəni, bizim hələ bilmədiyimiz, bizi hələ də gəlib çatmayan elə bir hadisələrlə üzləşirdi ki, o Moskvada, o Kremlin iclas salonlarında. Yəni, onu qəmli olmaya bilməzdi. Çünki onun hər şeyi, bütün orada danışan məsələləri üzə çıxarılmırdı. Efirdə söylənilmirdi, qəzetlərdə işıqlandırılmırdı. Bəzi şeylər gizli saxlanırdı, amma bu onların içində olduğu üçün, yəni bizim başımıza gələcək müsibətləri elə bil ki, hamımızdan, elə bil ki, yox, sözün əsl mənasını hamımızdan əvvəl bunları bilirdi, hiss edirdi və onun üçün də yəni qəmli olmaya bilməzdi. Ağlının həyatında bilirsiniz də bir sıra çox gərgin hadisələr olmuşdu. Və onlardan biri buydu ki, Ali qanlı yanvar günlərində deməli, o Rus tanklarının qarşısına çıxmışdı, sonra özünün reportajlarını yazmışdı. Düzdə o reportajların çoxu o vaxt televiziyada getmədi. Amma mən onları onun əl yazmasında oxuyanda doğrusu biraz da təəccüb qaldım ki, Ali həqiqətən bir qəhrəman, iyit bir Azərbaycanlı kimi yetişibdi, formalaşıbdı. 21 yanvar 1990-cı il. Paytaxtımızın uca zirvəsindəki bu xiyaban bu gündən etibarən şəhidlər qəbristanlığı adlanır. Bu gün burada xalqımızın ən layiqli oğullarını dəfn edəcək. Ən layiqli oğullarını dəfn edəcək. Şəhidlər ağlayırdı. Özü də şəhid oldu. Azərbaycanın dərdli taliyinə yanıb yaxılırdı. Elə bu torpaq uğrunda da alışdı. Vətənə tuşlanan ölüm gülləsinə sinə gərmək üçün ölümün özü ilə mübarizəyə qalxdı. Gəh o bunu qovdu, gəh də bu onu. Bir
birinci vertolyot hadisəsi, onu bilirsiniz ki, bəlkə də siz bilmirsiniz, o zaman dövlət tərəfindən o müşavirələr keçirirdi rayonlarda, pambıq üzrə müşavirələr, kənd təsərrüfatı iclasları müşavirələrə çox keçirirdi. İndiki prezidentimizlə bərabər gedərdilər onlar. O zaman birinci katib olandı. Onun ilk vertolyot qazası onda olmuşdu. Vertolyotları doğrudan da dağa deyib, dəriyə düşmüşdü, gölə düşmüşdü. Ondan sonra bir ay xəstəxanada yatdı, iki tərəfli sətəlcəm olmuşdu. İkinci vertolyot hadisəsi, artıq elə bil ki, o ölümü göz önünə almışdı onda. İkinci vertolyot hadisəsi, bilirsiniz, yenə 91-ci il aprel ayının, yanlış söyləmirəmsə, ya 21-23 idi. Onda bunlar ölməli idilər. Yəni, bir təsadüf mü deyim, bir Allahın lütfü mü deyim, onlar o zaman sağ qaldılar. Çünki sonradan gəlib danışırdı ki, vertolyot hadisəsində vertolyotumuz üst pərisini vurmuşdular. Vertolyot bir təsadüf nəticəsində bir dağa dəydi. O da vertolyot iki yerə ayrıldı. İki hissə ayrıldıqdan sonra bunlar içindən 33 nəfər idi. Sağ salamat çıxmışdılar. Sonuncu alı çıxıb, alı ayağını vertolyotdan kənara qoyan ki, vertolyot partladı. Və bəlkə də hatırlayırsınız, birinci vertolyot hadisəsində alı isti-isti hələ yaralarını bilmədən reportajlar hazırladı. Çünki o bilirdi ki, bu tarixdir, bu bizə lazım olacaq. Və hələ yaralıları, o torpağı, o qan izlərini, o vertolyotun partlaması səhnələrini çəkdi və operatora da Füzuli idi. Füzuli çəkdirdi və sonradan özü o aldığı zərbələrin nəticəsində isti-isti onu hiss eləməyib, özü ağır vəziyyətdə yıxılıb yerəm. Və ondan sonra ay yarım xəstəxanada yatdım. Beyni zədələnmişdi, böyrəyi biri zədələnmişdi, qabırğalar ısınmışdı. Ağır xəsarətlə bir ay yarım xəstəxanada yatdım. Siz yaxşı bilirsiniz ki, bir dəfə alı vertolyotda uçanda vertolyot qəzaya uğradı və alı uzun müddət müalicə olundu. Və çox o hadisələrin içində olanlar yaxşı bilir ki, bunlar çox qorxulu, təhlükəli hadisələrdir. Və mən deyim ki, bir dəfə o vertolyotda başına o qəza gələn adamlar içərisində alı bəlkə də tək adamlardan ki, ikinci dəfə deməli o vertolyotda o odun alovun içərisinə yenə də uçur getmişdi. Və bir də ona söyləyim ki, məsələn, son hadisəsi zamanı ki, Qazaxda görüşlər keçirildi. Qazax rayonuna yaxın olduğu üçün heç bir zaman, yəni Qazaxda görüşlərdə imkan tapıb evə getməzdi. Ki, evləri də Qazax rayonunda, Qazax Bəyər kəndindədir. Yəni, imkan tapıb evə bir başvura bilərdi, amma getmirdi. Amma sonuncu Qazax görüşlərində İmkan tapıb evə qaçmışdı. Evə gedib, baxıb ki, anası da bacısı gildədi, gedib bacısı gilə. Nəsə, bir gecəni orada keçirdib, yatıb. Bacısının yoldaşına deyib ki, və çox qəribədir ki, Qazağa gedərkən ölmüd Qazaq ləkəsini həmən götürürdü. Yəni, bizi vuracaqlar, bacısının yoldaşına demişdi. O da demiş ki, yox, ola bilməz. Deyil, məndə bir his var ki, növbəti səfərimizdə bizi vuracaqlar. Elə bil ki, o bunu hiss eləyirdi və doğrudan da sonuncu hadisədən sonra yəni o hiss onda qalmışdı. Hətta aeroporta gedib samolötə minəndə bacısının yoldaşını deyib ki, məni biraz daha devrələ arabayla, yəni maşınla biraz məni gəzdir kəndi içində, yəni sonra apar havalanına. Alı elə bil ki, öz ömür yolunu qabaqcadan görürdü. Yəni, alı sanki özünə, öz ölüm hökmünü öz əli ilə yazmış bir adam idi. Alının şeirlərinə diqqət yetirsək, görərik ki, alı sanki öz tərcümə halını yazmışdı. Ölümün bir tərəfdən çox qəribət ki, o yaşamaq istəyirəm deyirdi, amma bir tərəfdən də deyirdi ki, məni heç nə qorxuda bilməz, mən bu yoldan tutduğum yoldan əl çəkə bilmərəm. Bəlkə də ona öz ölüm hökmünü yazan insan da demək olar. Çünki o, ölümün gözünə baxa-baxa, onu məzəmmət edə-edə yenə də ölümə doğru gedirdi. Öz ölümü ilə Azərbaycanın taleyindəki ölüm yüklü məqamları azaltmaq, yox etmək məqsədi ilə. Nə yaxşı dünyada müqəddəs vətən, nə yaxşı müqəddəs ant yerimiz var. Yox, yox, acımıram bu ölümə mən. Namuslu oğullar, şəhid doğular.
91-ci ilin noyabr gününü, yəni 20 noyabr gününü, o vertolyot qəzası gününü mən indiki kimi xatırlayıram. Evdə idim, yəni xəbərlər proqramı ki, məlumatı verəndə, doğrusunu deyim ki, elə başlayanda mən bildim ki, çünki bilirdim ki, Alı Qarabağdadır. Bildim ki, o qəzəyə düşmüşlər arasında Alı da var. Və mən istər-istəməz Laləni düşündüm, dedim, görəsən, haradadır, uşaqlar haradadır. Telefon zənglərindən bu işimi eləyə bilmədim. Çünki davamlı zəng edirlər ki, niyə televiziyada simfonik musiqi verilir? Bilmirəm, xəbərim yoxdur. Yox, nə isə olub ki, belə bir şeydir. Çünki bütün kanallar, təkcə Azərbaycan televiziyasını deyil, bütün kanallar simfonik musiqi verir. Yəni, ASTV bağlıdır o kanalların hamısını. Dedim ki, dedilər ki, Alı bilər. Çünki Alı da televiziyada işdir, bir ondan soruşum. Dedim ki, Alı evdə yoxdur. Bizim qonşumuz telefon açdı ki, bəs Səməd Ağa adlı olan radioda işləyirdi o zaman. Alı bilər nə olub, nə hadisəsi baş verib. Çünki televiziya kimə zəng edirik, bütün telefonlar susur, ya məşğul, ya susur. Bizi bilgi ala bilmirik. Alı bilər, dedim ki, Səməd Ağa, Alı yoxdur, evdə komandirovka gedib. Dedi ki, onda deyən, mən öyrənim, sənə deyərəm. Bir az keçdi, Səməd Ağa zəng elədi ki, bəs bilirsən nə olub, bir qəza hadisəsi baş verib. Vertolyotda İsmət Qayıbova, Tofiq İsmailov, onlar həlak olublar. Səməd Ağa da bilmir ki, Alı bunlarla gedib əzəmiyyətə. Bunu mənə dedi ki, yəni mən bildim nədən televiziya susur. Elə deyəndə mən dedim, Səməd Ağa Alı Tofiqlə gedib, Tofiq İsmailovla bərabər gedib deyəndə Səməd Ağa dəstəyə astı. Onda mən tez televiziya yandırdım. Təbii, indi danışanda biraz o hissləri efir vasitəsilə vermək olmur, amma ondakı anlayırsınız yəni o hisslərin necə olduğunu. Mən televiziya yandırdım, gördüm ki, doğrudan da bir həyəcanla başladım televiziya izləmə. Çünki yenə də bilmirəm, çünki Səməd Ağa dedi ki, bu dəqiq məlumat deyil, amma elə bir şey deyirlər ki, vertolyotları bunların qazaya uğrayıb. Ondan sonra çox adam zəng eləməyə başladı. Mən özüm zəng elədim davamlı televiziya. Bu vaxt Vasif adında oğlan işləyirdi günün ekranında. Çox çətinliklə günün ekranına düşə bildim. Vasif qaldırdı dəstəyə. O zaman Alın köməkli ilə o günün ekranı gəlmişdi. Bəs dedim, Vasif nə xəbər? Yox dedi, heç bir şey yoxdur, narahat olma. Dedim, bəs niyə? Efka dedi ki, texniki səbəblərdən. Dedim, Vasif, texniki səbəblərdən mən də nə olduğunu biləm. Çünki mən televiziyada işləmişəm, o nə olduğunu mən bilirəm. Uzağı Bakı işləməz. Moskva işləməlidir, Moskva 2 işləməlidir. Yəni, bütün kanallar susur. Burada nəsə var? Yox, Lalə xanım, heç bir şey yoxdur. Yox, yox. O qədər Lalə xanım dedi ki, mən özümü doğrudan, yəni bir hadisə mütləq baş verdiyini inandım. Yəni, bu mənə o qədər sakitləşdirmək çalışdı ki, heç bir şey olmasaydı, bu mənə o qədər sakitləşdirməzdim. Və mən də bütün izləyicilər kimi ancaq axşam o xəbərlərdən sonra o məlumatı izləyə bildim. Yəni, onda mən doğrudan da nə baş verdiyini bildim. Elə birbaşa başlıqlı götürüldü Malıgilə. Mən gələndə artıq xeyli adam var idi və Lalə elə bil ki, necə deyərlər, o dilindən qıfıl asılmışdı, ürəyindən daş asılmışdı. Heç nə deyə bilmirdi bilə. Elə Lal dinməz, söyləməz, üzmə baxırdı. Elə bil ki, o Lal sükut məni didib parçalayırdı ki, yəni, niyə belə olsun, axı, nəyə görə? Doğrudan da nəyə görə? Tali elə gətirdi ki, bu hadisələr, deməli, baş verdi. Mən o səhərisi günü vertolyot qəzaya uğrayan yerə də getdim. Çox təhlükəli yer idi. Və orada həlak olan bizim doğma adamlarımızı xatırladıq. Getdim və mən balkona çıxdım onu arxasınca baxarkən, gördüm ki, maşın gəlib. Yəni, hər zaman olmurdu bu şey ki, dalınca maşın gəlsin. Sanki o maşın onu götürdü, getdi yəni. Belə oldu. Qəbrimin üstünə ancaq başqa gül qoymayın Lalədən qeyri.
Qoy onu sinəmdə bitirsin vətən. Əzəldən sinəmdir lalənin yeri. Qoy yansın əbədi bir məşəl kimi. Qaranlıq qəbrimi işıqlandırsın. Təbiət üstümdə bir heykəl kimi bir lalə rəngində çıraq yandırsın. Şair də yurdunun bir əsgəridir. Yarımçıq ömrünü lalə yaşatsın. O, sinəm üstündə güllə yeridir. Qanımı bu ana torpağa qatsın. Nədənsə öz dəyərli laləsini ömür bağında əkməyi bacaran Alı Mustafayevin qəbri üstə lalə gülü bitirmək mümkün olmayıb. Bəlkə də laləsinin öz əli ilə əkdiyi lalə toxumlarını jurnalist qardaşımızın nakam ruhunun küskünlüyü qurudub. Biz belə düşünmək istəməzdik. Bu dünyanın onu unudacağından qorxan Alı Mustafayevin şübhələrini təsdiqləməmək üçün biz də bu barədə sorğu keçirməkdən qorxduq. Gəlin elə düşünək ki, sadəcə bu dəyişməz qorxu hissi mani olur Alı sinəsində lalə gülünün boylanmasına. Qoymasam ömrümdə daş üstünə daş, bu illər arxamca axıtmasa yaş. Səndən nə gizlədim? Qorxuram, qardaş. Qorxuram, bu dünya unuda məni. Yox, yadlar talasa mənim bağımı, kessə gövdəsindən qol budağımı, qoruya bilməsəm öz torpağımı. Qorxuram, bu dünya unuda məni. Doyunca danışıb gülə bilməsəm, yaşarmış bir gözü silə bilməsəm, öləndə kişi tək ölə bilməsəm. Qorxuram, bu dünya unuda məni. Onun və onun kimi neçə-neçə şəhidlərin nakam ruhlarını inlədən unudulmaq qorxusu bugün Azərbaycan səmasında nalə çəkir. Uğrunda qanlarına xıtdıqları torpaqlar azad olmayınca da bu qorxu onları tərk etməyəcək. Çünki şəhidlərin ruhunu şad etmək üçün sadəcə onların məzarlarını ziyarət etməyə gərək yoxdur. Şəhidlərin uğrunda can verdikləri amalı gerçəkləşdirmək lazımdır.